Advanced English Test and Vocabulary kitabımızdan isim bölməsinin 170-ci testə izahına baxaq. Baxın, bu testdə bizdən verilmiş nümunələrdən hansının yiyəlik halda işlənmiş sözün classifying word olmadığını soruşur. Nə deməkdir classifying? Yiyəlik bölməsini oxuyanda hamınız classifying, specifying hissəsindən tanış olmuşsunuz. Necə fərqləndirdik? Yəni classifying deyiriksə, adından da göründüyü kimi class, yəni full o sinifə aiddir. Bütövlükdə hər kəsə, ümumilikdə hamıya aid olan sözlər nəzərdə tutulur. Specifying deyiriksə, konkret müəyyən spesifik şəxslərdən söhbət gedir. Baxın, birinci nümunədə a wonderful wooden doll's house. Məsələn, oyuncaq dükkanına gedirsiniz və siz orada gəlinci üçün bir ev görürsünüz. Bu gəlinci üçün olan evi hazırlayanda, satışa çıxaranda konkret olaraq Şəhlanın gəlinciyi və ya başqa birinin gəlinciyi üçün hazırlamayıblar. Düzdür, ümumiyyətlə istənilən bir gəlinci üçün nəzərdə tutulub ev. Yəni, ümumiyyətlədirsə, istənilən gəlinci üçün nəzərdə tutulursa, ona deyirik classifying. Deməli, A variantı classifying-dir. Bizdən classifying olmayanı soruşur. B variantında our sick neighbor's puppy, bizim xəstə qonşumuzun küçüyü. Baxın, burada əslində sizə ipucu verən söz our yəli əvəzinin işlənməsidir. Ki, bütün qonşuların təbii ki, küçükləri yoxdur və ya bütün qonşuların hamısı xəstə deyil. Yəni, burada konkret olaraq bizim qonşumuzdan söhbət gedir və ona görə də burada classifying-dir deyə bilməliyik, specifying-dir. Yəni, spesifik, bizə özəl, bizim qonşumuzdan söhbət gedir. Ona görə də B variantı classifying yox, specifying nümunəsinə aiddir və doğru cavabımız da B variantıdır. Baxaq C variantına. Həkim əməliyyatxanası. Baxın, burada həkim əməliyyatxanası yəndə, yəni bir xəstəxana tikilirsə, burada konkret olaraq filan həkim üçün nəzərdə tutulub tikilmir. Ümumiyyətlə, xəstəxananın əməliyyat otaqları olur. Hə, sonra gələn hansı həkim yenidir, köhnədir, fərqi yoxdur. Yəni, həkimlər arası o otaqlar bölüşdürülür. Bu başqa məsələ. Amma konkret olaraq əməliyyatxana bir konkret olan həkim üçün mü nəzərdə tutulur tikilərində? Xeyr, təbii ki, ümumi bütün həkimlər üçün nəzərdə tutulduğuna görə yenə də classifying nümunə idi. D variantında ucuz tibb bacısı geyimləri, uniformaları yenə də uniforma tikilib, forma tikilib satışa buraxılanda konkret hər hansı bir xəstəxananın və ya hər hansı bir şəxs, hər hansı bir tibb bacısı üçün nəzərdə tutulmur. Ümumiyyətlə, bu geyim tibb bacısı üçün nəzərdə tutulub. Hansı tibb bacısı? Belə bir məhdudiyyət yoxdur. Yəni, yenə də classifying nümunədir. Bütün tibb bacılar üçün nəzərdə tutulub ümumiyyətlə. Y variantında yenicə açılmış paltar dükkanı, yenə də burada paltar dükkanı, niyə belə deyək də, hər hansı bir konkret paltar üçün nəzərdə tutulmayıb dükkandır və burada paltar satılır. Ümumiyyətlə, o paltar hamı üçün nəzərdə tutulub. Yəni, qısacası B variantı specifying, digər 4 variantımız isə classifying nümunə idi və düzü testimizin şərtinə aidiyyəti yoxdur, amma bir haşiyə çıxaq ki, sifətin işlənməsinə dair. Baxın, görürsünüz, burada sifətlərin işlənməsində biz nəyə diqqət etməliyik ki, bu sifətlər hansı sözə aiddir? Yəni, burada işlənmiş sifətlər hansı ismə aiddir? Birinci ismə aiddir, yoxsa ikinci ismə aiddir? Əgər ümumi nəzərdə tutulursa, yəni möhtəşəm taxtadan gəlincik evi. Bu tik işarəsi qoyduqlarımız, yəni qısacası classifying olanlarda ikinci sözə aiddir. Yəni, a wonderful wooden house söz isminə aiddir. Taxta olan, əla olan evdir. Gəlincik yox. Bəlkə gəlincik, məsələn, deyirəm, dəmirdəndir. B variantında artıq bu classifying deyil, specifyingdir. Specifying olanda isə spesifik adının da göründüyü kimi hansı sözün qarşısında sizə birbaşa ona aiddir. Yəni, burada bu birləşmədə xəstə olan o itin balası yox, xəstə olan qonşumuz idi. Digərində yenə də classifying olduğu üçün new sözü surgery-ə aiddir. Yəni, yeni həkim üçün nəzərdə tutulmayıb. Yeni olan şey yeni həkim əməliyyatxanası. Mən sizə gətirib, məsələn, xəstəxanada yeni bir otaq icarə, belə deyək, istifadəyə verilib. Mən gətirib onu sizə göstərəm. Deyirəm ki, baxın, bura yeni bir əməliyyatxanadır. Yəni, yeni bir həkim əməliyyatxanasıdır. Yeni gələn həkimin yox.
Həkimlər üçün nəzərdə tutulmuş yeni əməliyyatxanadır. Yəni, qısacası, classifying olduğu üçün apostrofdan sonra gələn ismə aiddir. Eləcə də D variantı, ucuz qiymətli tibb bacısı uniformaları classifying olduğu üçün ucuz qiymət sözü təbii ki, uniformaya aiddir. Və ya a newly opened clothes shop. Yenicə açılmış paltar dükkanı. Yenə də burada ikinci isimimizə aiddir. Qısacası, classifyingdirsə, ümumiyyətlə, hər kəsə aiddir. Konkret olaraq bir şəxs üçün nəzərdə tutulmayıb. Və bu halda sifətimiz, baxmayaraq ki, birinci ismin qarşısında işlənir, ikinci ismə aiddir. Yəni, apostrofdan sonra gələn ismə. Yəlik halda işlənmiş sözdən sonra gələnə aid olur. Amma specifying konkret bir şəxs üçün, bir neçə şəxs üçün, yəni konkret spesifik şəxs və ya şəxslər üçün nəzərdə tutulur və bu halda sifət hansı ismin qarşısındadırsa ona aiddir. Məsələn deyirəm, bizim qonşumuzun, yəni bu birləşmədən bu qərara gəldik ki, bizim xəstə olan qonşumuzun heyvanıdır bu, yəni sağlam olanın yox. Bir də var, qonşumuzun məsələn iki dənə heyvanı var, biri xəstədir, biri yaxşıdır. Deyirəm ki, bu qonşumuzun xəstə olan küçüyüdür. O halda, yəni küçüyüdürsə xəstə olan, mən sick sözünü buraya yazmalıyam. Yəni, our neighbor's sick puppy deməliyəm. Demək istədiyim şey, əgər specifyingdirsə, bu halda sifət hansı ismin qarşısındadırsa ona aiddir. Bu birləşmədə neighbor'in qarşısında olduğu üçün ona aiddir. Bu şəkildə olarsa puppy'in qarşısında olduğu üçün ona aid olacaq.